Fransa Respublikasının prezidenti Emmanuel Macronun sözügedən müsahibəsində Azərbaycana qarşı yönələn daha çox daxili auditoriya hesablanmış, tamamilə birtərəfli və açıq şəkildə Ermənistanı müdafiə edən fikirləri qəbul edilməzdir və Fransa dövlət başçısının Azərbaycana qarşı səsləndirdiyi əsasız ittihamları raddedirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsindən bildirilib. Fransa prezidenti məhz o dövlət başçısıdır ki, Ermənistanın Azərbaycan ərazilərini 30 ilə yaxın işğal altında saxlaması, bu torpaqlardakı qanunsuz fəaliyyəti, beynəlxalq hüququn fundamental prinsiplərini heçə sayaraq, Azərbaycanın ərazi bütövlüyünü və yüz minlərlə Azərbaycanlının hüquqlarını kəbud şəkildə pozması, BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirməməsi barədə ölkəsi Minsk qrupunun həmsədri olmasına rəğmən bir kəlmədə olsun söz deməyib. Fransa prezidenti təəssüf ki, bu günədək Ermənistan tərəfindən üçtərəfli bəyanatın müddəalarının yerinə yetirilməməsi, Azərbaycan ərazilərində minalar basdırmaqla bölgədəki təhlükəsizliyə hədə-törətməsi barədə də susur. Azərbaycan öz növbəsində hazırda Minsk qrupunun fəaliyyət göstərməsinin qeyri-mümkünlüyünü nəzərə alaraq, Fransa prezidentinin iki ölkə arasında münasibətlərin normallaşması prosesində vasitəçilik təşəbbüslərinə yox deməyib. Və bu günədək Makronun vasitəçiliyi ilə 4 fevral və 6 oktyabr 2022-ci il tarixlərində dörd tərəfli görüşlər baş tutub. Ancaq Fransa prezidentinin Azərbaycana qarşı səsləndirdiyi fikirlər onun vasitəçilik səylərinin neytrolluğunu və qərəzsizliyini ciddi sual altına alır. Xarici İşlər Nazirliyindən bildirilib ki, Azərbaycanın bölgədə sülh, sabitlik və inkişafı təmin etmək, beynəlxalq hüquq prinsiplərinə hörmət əsasında münasibətləri normallaşdırmaq cəhdləri qarşılığında Fransanın birtərəfli mövqeyi və əsassız ittihamları bu ölkənin vasitəçilik səylərinin bir daha nəzərdən keçirilməsini ləbüd edir.